Bu nədir, Nuri? Globusdur, Mustafa mənim. Aşağı düşmürüm. Daha nəyə başa düşməksən aç? Bir həftə sən döyüldün buna yazı-yazı baxan. Bəs axı hansı pula sən bunu aldın? Nəyə lazım da, gedək. Deyan, sən o biz ay ulduzu ayırdığımız 20 dolları xərcləmişsən. Amma Mustafa, bəs məndə ayrı dollar hardandır? Niyə belə elədin, Nuri? Biz axı danışmışdıq. Allah qoysa şəkildə alarıq. Alveçilər gətirirlər ora ara bir. Yaxşı, daha bizim burada nə işimiz qaldı? Əm oğlu ilə tanış oldu, Ayı Sofiyanı gördük, əsas alması şeyi də aldı. İndi rahat qayıda bilər o şəkiyə, ha? Ha. Yaxşı, gedək.